son saniyede. Bildim, bildim diyet. Ben sizin isterseniz başa sürüyorum. Öncelikle... Ben bayağıdan Zeynep. Oralı ses tirimlerini. Direm, deyəsən bığı burmadı. Deyəsən gəldi zənən xeylağı deyir, bığı burmadı. Ya. Nəfəsindən oxşadır. Ses timbri öz yerində. Ses timbri bəli. Amma nəfəs, o kişi nəfəs hiss olunurdu. Zateniz ya dedim. Ay çok geçengi faylişsiz. Ama ben maşallah boy. Türk, siz Türksünüz? Yok. Yok Türk değil. O benim Türkçe komşum. Komşu, Türk değil o benim komşum. Onlar özü özünü neden döndü? O benim komşumdu. Ben, təqdim edin zahmet olmasa. Komşunuz çok yaxşı komşudur. Biz eyni qəsəbədək. Önce ad familiyamı deyim. Serhan Şükürov. 32 yaşım var. Laf yaxşı. Çok şadır. Bakıdan sizi tanımağımıza. Ben de çok sevinirim, hakikaten sizi gördüğümde. Yani buraya inanın. Teşekkür ederim. Ay Serkan! Ay Serkan! Ne salvarı deyir, komşu komşu olsa bahçe peri ne iner? Ay siz sağ olun. Maşallah komşudan bahçeniz getirip. Ben... Sərxanın gəncliyi səsini eşitmişəm 10 il bundan öncə. Doğrudan da həqiqətən oxuyanda biz elə bilirdik ki, yəni həqiqəti demək lazımdır. Yəni qız uşağı oxuyur da və heyrətlənirdim ki, gör bu gəncdə, yəni bu insanda nə böyük bir səs var da. Yəni Allah verən, yəni ki bir tembr var. Tembr çox fərqli. Və peşman oldum. Yəni ki, o türk tərzində oxumaq, ona görə oxuyur ki, uşaqlıqdan türk mahnılarını çox sevir. Ay Allah. Mən bilirəm, mənim qonşumdur. Yəni, bəli, qapı bir qonşu. Amma inanın ki, bu barədə qətiyyən İlqar Xəyal... Yox, mən indi bildim. Heç bir söz deməmişəm, çünki deyədən bərəm, çünki ədalətsizlik olardı. Yəni, ona görə bir kəlmə heç bir şey deməmişəm. Elədir, mən ona görə, mən heç səsini tanımadım əvvəl, amma hiss elədim ki, bu, yəni ki, zənən xeylağı deyir, bu cənabdır. Bayaqdan bir bığı-bırmalar göstərirəm ki, Samirə xanımın ki, bu kişi xeylağıdır. Seçməm, siz icazə verir, seçən danışsın. Siz Sərxandan xaric edin bir türk mahnı. Elə onu deyirdim, mən çox istəyərdim ki, fərqli bir mahnı. Görün necə ifadə Hər hansı bir... Tamam. Hər hansı, hər hansı. Uzaktan görənlər Mesut sanıyor Bilməzlər gözlərim Hər gün ağlıyor İçimdə dinməyən Yaram kanıyor Bir meçhule döndü benim hayatım Bir meçhule döndü benim hayatım Serkan hoş geldin Bilmem, Gel ben... gel Hazır ucuz geldi tamam damıza Hoş geldiniz Evdəkiləri ama deyəsən demeyib, bura gəldiyini. Sürpriz olacaq. Sürpriz olacaq, ha. Yani... Bugün qədəli bəhanə iş adıyla çıxıb evdə. Samirə xanım, qonşumu tapşırıram sənə. Aha, narahat olmuyor. Tapşırıram sənə. Qulağına dedi ki, məni tapşıram. Hə, tapşıram qonşumu sənə. Can, Hazır olduq. İnşallah, uğurlar.